Əzizlə izlər, Laçan şəhərinin mərkəzindən keçdik və üzü Zabuğa gedirik. Gördüyünüz kimi Laçan mərkəzi və üzü Zabuğa gedən yolda Trials restoran var. Trials restorana Həkəri çayının sahilində yerləşir. Burada oturub yemək yiyib çay içə bilərsiniz. Çay kənarına gedək. Havası çox gözəl, yaşıllığı çox gözəl. Çay isə süper. Həkəri çayı. Çox qəşəng gör gedir. Deməli, biz bugün Zabuq kəndində qalırıq. Gördüyünüz kimi işğal olmuş torpaqlarımız geriyə qayıtdıqdan sonra, azad olunduqdan sonra Cənab Prezidentin tapşırığı ilə burada yaradılan belə bir şəhərcik. Bütün evlər hamısı eyni formadadır və Zabuq kəndində belə deyim, insanlara verilən vətəndaşlara, buranın sakinlərinə verilən evlərdir. Və biz burada bir günlük kirayə götürdük. Lakin belə deyim, turizm sahəsində olan insan kimi, şəxs kimi, yəni burada olan qiymətlər, bu insanlar bir dəfənlik varamaq istəyir, bir dəfənlik. Elə qiymət qoyurlar ki, bu evlərə 150 manat, 200 manat. Yəni, insanlar Bakıdan Şuşaya, Şuşadan da Laçına yollar çox perivallı, çox çətin döngələri olan yollarla gəlirsən. Və bura gəldikdən sonra da buradan qayıtmaq yəni, çox çətin məsələdir də. Yəni, məcbursan burada qalmağa. Və hətta mən 2 həftə bundan qabaq, belə deyim, rezerv elədiyim evi gəldim, mənə başqa bir ev verdilər. Narazı da bildirəndə yəni deyirlər ki, istəmirsən, yəni başqası bu dəqiqə ev istəyənlər çoxdur. Yəni ona görə gəldikdə bilin kimin iş görürsüz, qiymətləri, yenə deyirəm, 2 yataq, 1 qonaq 150 manatdan başlayır. Remontsuz evlər
120 ola. Remontsuz yox, əşyalar az olan evlər 120 manatdır. Yəni belə fason heç həyətində oturmağa da yer yoxdur. Yəni dəymir. Hətta verən, kirayə verən adama deyirəm ki, sən bura gələn qonaqları buradan iyrəndirirsən, uzaqlaşdırırsan. Amma nə fayda? Sadəcə olaraq bugünkü gün üçün qazanc əldə eləmək istəyirlər. Məndən bu qədər. Zabuqdan çəkişimi bitirirəm. Sabahınız xeyir, izləyicilər. Səhərimizi Laçının Zabuq kəndində açdıq. Gördüyünüz bu mənzərə ilə açırıq səhərimizi. Dünən videonu bitirməyə telefon zəyyətkası olmadığı üçün videonu bitirə bilmədim. Və bugün sağolaşma videosunu çəkirəm. Gördüyünüz kimi Əkəri çayda, Əkəri çayın üzərindəyəm. Kanalımı izlədiyinizə görə, videoları bəyəndiyinizə görə çox sağ olun. Çalışdığım qədər sizə maraqlı yerlərdən, maraqlı mənzərələrdən və ətraflı məlumat verməyə çalışıram. Və xoşumuza gəlməyən bəzi nüanslar olmasına baxmayaraq, yenə də hər şey gözəldir. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Qarabağ, Azərbaycandır. İzlədiyiniz üçün çox sağ olun. Xoş istirahatlar, sağ olun.